Dostlar, uzun bir aradan sonra videoya hoş geldiniz. Dostlar, artık söz verirəm, həmişə video atacağım. Bəli dostlar, indi video başlayıb. Bu oyunu yükləmişəm dostlar. Oynayaq. Sən evə gəldin. Ata, bağışda nə olar? Sən evə geç gəldin, ha? Bir dəqiqədən sonra internet çəkdim, yoxsə reklam gələcək. Sən evə geç gəldin, ha? Silahlarım atadı mənim. Sən... Evə... Dostlar, bu interneti yandıraq. İnternetdə oyun var, eh. Nəsəl, dayandı. Yalan. Sonra bir keş çalar sana. Onu mənim... Ağa! Ağa, tavırma! Ağa, ağa! Ağa! Keş! Çalarsan... Hemen tapancam. Hana tapancam, tapancam onu aldı. Şimdi... Yok yok, bu uzayı. Sen onu sıcak tarlar. Ata! Biraz da çırpak sani. Bu yok, ya bu da yok. Bu. Allah, Allah sana zip. Gəl, buna. Yox, istəmirəm, istəmirəm. Açı, istəmirəm. Hə, nəysə, başlayaq. Sən üçüncü gündə evə keş gəldin. Axı, bağışda. Sən gözdə, indi mən sən görmək haracağım. Sən gözdə. Görəm, mənim ayrı silahım yoxdur, bu nədir? Bu nədir? Bir dəqiqə, dostlar. Bəli, dostlar, gəlin. Görün, bu nədir belə? Aha, bombom var. Ata, ala, ala. Ay, dədə, ala. Postu. Sənə göstə, göstə, sən rahatdır sana. Yol, burada! Göstə, sənə çırparla. Sənə çırp. Nəsə dostlar, video bu qədər. Görüşənə dək, başqa videolarda görüşək. Sağ olun.